Alo. Alo, salam baba. Salam canım. Yaxşısan eşkin, nəcirsən? Həm canım, sağ ol, nəcirsən? Yaxşıyam da, elə gəldik ha, burada film gözcək dedim, daha zəhvim biləmə. Sənə dünyam qırmam. Allah eləməsin, baba. Üşürsən canım, hava soyuq dəyir? Yo, çox soyuq da. Baba. Canım. Bir söz deyim biləmə. Canım. Canım sənə qurban olsun. Allah eləməsin, çünki demə canım. Dünyamsan sən mənim. Qurban olun biləmə. Dağlardan ucadı uca varlığın. Dünyadan qocadı qoca varlığın. Dönüb başımızda taca varlığın. Bənzərsən ulduzlu bir kainata. Sən mənim şöhrətim, şanım sanata. Öyrəndim mətlığı, dözümü səndən. Aldım alıbımı, közümü səndən. Ayıra bilmirəm özümü səndən. Qəlbimdə döyünən canımsan ata. Sən mənim şöhrətim, şanımsan ata.